Qeymət bəy İnil bayramı ərəfəsində bazarda bağlaşma müşahidə olundu və təcrübəyə əsasən bağlaşma bayramdan sonra davam edir, qiymətlər aşağı düşmür. Bu problemin səbəbləri nədir? Həli yol nədə görürsün? Əvvəlki illərdə olduğu kimi bu ildə bahalaşma insanları öz ürəyi istədiyi kimi bayram süfrələrini təşkil eləməsinə imkan vermir. Ümumiyyətlə, il boyu bahalaşma yaşandı ölkədə. Rəsmi inflyasiya səviyyəsi 11 aylıq dövr üçün 13.4% elan olunubdur. Ancaq bizim apardığımız dolayı hesablamalar onu göstərir ki, qiymət artımı ümumiyyətlə daha yüksək olubdur. Belə bir dövrdə açığı qiymətlərin bahalaşması bir qayda olaraq bayramın doğurduğu əhval-ruhiyyə ilə bağlıdır. Tələbat bilirsiniz ki, bayram ərəfəsində xüsusən demək ki, süfrələrə yığılacaq demək ki, sovqatı olan tələbatın artması fonunda baş verir. Və bunu da bilən ticarət işçiləri yaranmış fürsətdən istifadə edirlər, qiymətləri bahalaşdırırlar. Belə götürəndə bu normal haldır, bütün ölkələrdə yaşanan haldır. Ancaq Azərbaycanda normal olmayanı budur ki, bütün il boyu bu qiymət bahalaşması yaşandı. Bizim MDB ölkələri, eləcə də Avropanın əksər ölkələri üzrə apardığımız demək ki, müqayisələr onu göstərdi ki, Azərbaycandakı bahalaşma demək olar ki, bu ölkələrin heç birində yaşanmadı. Hətta qonşu Rusiya kimi bir ölkə o qədər sanksiyalara məruz qalmasına baxmayaraq onlarda da bu dərəcədə bahalaşma olmadı. Ona görə də açığı Azərbaycandakı bu bahalaşmanın bilavasitə demək ki, daxili bazarda bazara təklif olunan demək ki, yerli məhsulların həcminin azalması ilə əlaqələndirdik biz. Başqa bir məhsul isə idxaldan asılılıq göstəricimiz çox yüksəkdir. Bilirsiniz ki, demək ki, ümumiyyətlə bu bizim milli valyuta, möhkəm valyutalara nisbətdə öz dəyərini çox kəskin şəkildə itiribdir və hələ ki, bütövlükdə bizim daxili bazarın 40%-ə qədəri idxal mallarından asılıdır. Ona görə də həmin o idxal olunan malları Azərbaycana gətirib, ona demək ki, manatla qiymət müəyyənləşdirəndə istərsimiz qiymətlər bahalaşır. Amma hər bir halda demək ki, olar ki, daxili bazar dövriyyəsinin məhdudlaşması ölkə daxilində qiymətlərin bu dərəcədə bahalaşmasına səbəb oldu. Qiymətlərin bahalaşmasına təsir edən amillərdən biri də monetar amillərdir. Ancaq hazırki dövrdə monetar amillərin qiymət artımına təsiri çox aşağı qiymətləndiririk biz. Niyə? Ona görə ki, dövriyyədən faktiki olaraq ötən illə müqayisədə demək ki, bu ilin 10 ayı ərzində 4 milyard manata qədər təxminən 23% edir, kredit resursları dövriyyədən çıxarılıbdır. Ona görə də belə bir vəziyyət monetar amillərin qiymət artımına təsirini əhəmiyyət dərəcədə azaldır, aşağı salır. Amma bütövlükdə götürəndə qiymət artıbdır və bu artım növbəti illərdə də baş verəcəkdir, davam edəcəkdir. Bu qədər. Prezidentin sayan zəmi ilə 2018-ci il üçün minimum aylıq əmək haqqı 130 məbləğində müəyyənləşibdir. Ölkə qədər bağlaşma fonunda bu məbləğ kifayət qədər az deyil. Əlbəttə, çox azdır. Ümumiyyətlə, bu il üçün minimum əmək haqqının səviyyəsi 116 manat olub. Siz təsəvvür edin, 116 manatın demək indiki qiymətlərlə müqayisədə bir heç olmasını ən azı hər kəs fərqində ola bilir. Digər tərəfdən isə demək ki, bu il faktiki olaraq 13.2%, 13.4% demək ki, rəsmi bahalaşma var ortalıqda. İndi gələn il üçün demək ki, minimum əmək haqqının məbləği 130 manat həcmində müəyyənləşdirilib. Əgər müqayisə eləsəniz, 130-116 manat. O zaman bəlli olacaqdır ki, artım 12% nəzərdə tuturub. Amma bu il ərzində 13.4% bahalaşma getdi axı. Hələ ən azından demək ki, o 130 manatı versələr, 130 manat olsa da belə,
Demək o 130 manatdan asılı olan insanların real həyat səviyyəsi demək pisləşmiş olacaqdır. Bu pisləşmə səviyyəsi demək 13.4 ilə 12% arasındakı fərq qədərdir. Yəni 1.4% həcmində demək azalıbdır. İndi o 130 manatı kimlər alacaqdır? Bilirsiniz ki, minimum əmək haqqına buna ehtiyac meyarı da deyirlər. Ondan istifadə edərək demək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi demək ünvanlı sosial yardımların ölçüsünü müəyyənləşdirir. Müəyyənləşdirir ki, demək gəlirlər 130 manat olacaqsa, əhalinin demək 400 min nəfərin gəlirləri ilə 130 manat arasındakı fərq qədər məbləği bunlara ünvanlı yardım şəklində verəcək. İndi ən azı bu 130 manat məbləğ o 400 min nəfərdən artıq ünvanlı sosial yardım alan insanların vəziyyətinə çox ağırlaşdırıcı təsir edəcəkdir. Amma yalnız bundan iş bitməyəcək. Çünki hökumət elan edib ki, növbəti ildə də qiymət artımları davam edəcəkdir. Demək ki, hökumət normalda ən azı bu ilki inflyasiya səviyyəsini nəzərə almalıydı. Onun üzərinə də növbəti ildəki qiymət artımlarını gəlməli idi. Və gələn il üçün minimum əmək haqqının səviyyəsini o dərəcədə müəyyənləşdirməli idi. Demək ki, rəsmi şəkildə hökumət elan edib ki, gələn ilə 6.4% demək ki, inflyasiya olacaq. Bu il 13.4% olubsa, 6.4% də elə olacaqsa, deməli 19.20%. 12% deyil, hökumət ən azı növbəti il üçün demək o minimum demək əmək haqqının səviyyəsini 20% artırmalı idi. Doğrusu o 20% artımın özü də bir şey deyil. Amma ən azından demək ki, bunun üçün yetərli əsaslar vardır. Hökumət demək ki, ən azı minimum əmək haqqının səviyyəsini 20% həddində qaldırmalıdır. Burada başqa bir məsələ də var. Doğrusu, bu çox utanc verici bir haldır. Ki, demək ki, faktiki olaraq son demək ki, illərdə ölkə iqtisadiyyatına 225 milyard dollar investisiya yatırılması haqqında rəsmilər tərəfindən açıqlamalar verilir. İndi siz bir anlığa təsəvvür edin, necə ola bilər ki, ölkə iqtisadiyyatına 225 milyard dollar həcmində investisiya yatırılsın. Ancaq bu ölkədə bir bu əmək haqqı ehtiyac meyarının məbləği 130 manat olsun. Axı, hər kəs bilir ki, bu 130 manatın iki bazarlıq canı yoxdur. Allah uzaq eləsin, əgər o vəsaitə mühtac olanlardan kiminsə ailəsində xəstələnmə baş versə, onların həkimə ehtiyacı yaranarsa, demək ki, o zaman onların bir halını təsəvvür edin. O adamlar özünün geyimə, keçimə, ayaqqabıya, yaxud da digər xidmətlərə olan ehtiyacları necə ödəyəcəklər? Ona görə də çox aşağı rəqəmdir, utanç verici bir rəqəmdir. Gərək ki, olmayaydı. Millət bəy, bu cümlədə Rusiyanın baş nazirinin müavini Dmitri Rogozin Bakıda Azərbaycan prezidenti ilə görüşüb və onunla Azərbaycan-Rusiya ticari-iqtisadi əlaqələri müzakirə edildi. Bu iki ölkə arasında ticari-iqtisadi əlaqələri necə dəyərləndirirsiniz? Hansı perspektivlər var? Doğrusu, Rusiya elə bir ölkədir ki, onun Ukraynada, eləcə də qonşu ölkələrə münasibətinə görə Avropanın və Amerika Birləşmiş Ştatlarının haqlı sanksiyalarına məruz qalıb. Demək, bu Ukraynadakı məlum hadisələrin fonunda daha da qabardı və bu ölkəyə demək o sanksiyaları tətbiq edilir və mənim bildiyim qədər demək ki, fevral ayından başlayaraq yaxud da elə bu yaxınlardan demək ki, növbəti ilin ortalarından başlayaraq Rusiyaya tətbiq olunan sanksiyaların həm əhatə dairəsi, həm də demək təsir dairəsi xeyli dərəcədə böyüyəcək. Hələ sanksiyaların tətbiq olunduğu ilk vaxtlardan başlayaraq Rusiya hökuməti o təsiri neytrallaşdırmaq istiqamətində bir xeyli işlər görüb.
O cümlədən Azərbaycanı da öz yanına çəkə bilib. Bilirsiniz ki, o dövrdən başlayaraq demək ki, Azərbaycan dövlət neft fondunun təxminən demək ki, bir 500 milyon dolları Rusiyanın VTB bankında yatırıldı. Baxmayaraq ki, həmin dövrdə Rusiyada qiymətli kağızların qiymətləri çox kəskin şəkildə aşağı düşürdü. Demək ki, buna baxmayaraq, demək ki, əlavə daşınmaz əmlaka da təxminən bir 130 milyon dolları üzərində yatırıb edildi. Yəni, Azərbaycanın Rusiyada böyük demək ki, vəsaitləri var. Həmin demək ki, o qiymətli kağızların, Rusiya məxsus qiymətli kağızların dəyər itirməsi fonunda Azərbaycan xeyli dərəcədə vəsait itirdi. Ancaq buna baxmayaraq, Azərbaycan demək ki, hökuməti Rusiya ilə yanaşı durmaqda davam elədi. Onun zərbəsi isə hökumətə və dövlətə və xalqımıza dəyməli oldu. Doğrusu, indi Rusiya hökuməti fərqindədir ki, sanksiyalar demək ki, böyüməkdədir. Bundan sonraki dövrdə Rusiya iqtisadiyyatına daha ciddi təsir olacaq. Artıq Rusiyanın rəsmi dairələri bu haqda açıqlamalar verməkdən çəkinmirlər. Ona görə tam təbiidir ki, Rusiyanın rəsmi dairələri başqa ölkələrlə, elə həm də Rusiya ilə ticarət əlaqələrinin, investisiya münasibətlərinin inkişaf etdirilməsinə xüsusi maraq göstərsin. Yəqin ki, demək ki, Azərbaycanla Rusiya arasında bu baxımdan ticarət əlaqələrinin genişləndirilməsinə maraq yaranıbdır. Olsun ki, bu ticarətdən biz bilirik da, biz bilirik ki, bu cür ticarətdən bir qayda olaraq Rusiya tərəfi udur. Bu cür ticarətdən Rusiya demək ki, istifadə edərək öz yerli mallarını demək ki, Azərbaycan tərəfinə sata bilir. Bax, buna baxmayaraq, Azərbaycanın Rusiyadan Rusiya satdığı çox azdır. Azərbaycan da Rusiya xarici ticarətində bir qayda olaraq valyuta itkisi Azərbaycanın demək ki, ziyanına, valyuta itkisi yaşanır. Və mən açığı belə bir şəraitdə Azərbaycanın Rusiya ilə münasibətlərinə yenidən baxmasının tərəfindəyəm. Və belə bir şəraitdə, növbəti dövrdə, o sanksiyalarının təsirinin böyüdüyü bir şəraitdə, əgər Azərbaycan tərəfi Rusiya ilə istər ticarət sahəsində, istər investisiya sahəsində əlaqələrin genişləndirilməsi xəttini tutacaqsa, mənə belə gəlir ki, oradan Azərbaycanın udacağı, ölkənin qazanacağı bir şey olmayacaq. Və nə qədər gec deyil, gərək hökumət Rusiya-Azərbaycan münasibətlərində, xüsusən də iqtisadi münasibətlərində bu baxımdan demək düzəlişlər eləsin. Mehmet Bey, bu günlərdə Prezident İqtisadiyyat Nazirliyinin səlahiyyətlərinin artırılması barədə fərman verildi. Belə ki, İqtisadiyyat Nazirliyi xarici ölkələrdə fəaliyyət göstərən səfirlik və konsulluqlarında ticarət nümayəndələrinin aparatına nəzarət edəcək. Azərbaycanın xarici çıxaracaq hansı məhsulları var və yaxud da xarici biznesmenlərin Azərbaycana yatırılması üçün şərait var mı? Əvvəla deyim ki, bu addım gecikmiş addımdır. Amma olmamaqdansa, olması daha yaxşıdır. Çünki bir zamanlar bizim qonşu Rusiya sanksiyalar tətbiq olunanda Rusiya bazarlarından asılı vəziyyətdə olan Belarusiya demək ki, cəld, operativ şəkildə hərəkət edib o məsələni həll elədi. Bütün xarici ölkələrdə Belarusiyanın xarici ölkələrdə fəaliyyət göstərən ticarət nümayəndələrini, səfirlərini başına topladı. Onlara gərəkən təlimatları verdi. Əlavə bazarlar axtarmaq göstərişini verdi. Və mənə belə gəlir ki, onun da Belarusiya iqtisadiyyatına müsbət mənada təsirləri oldu. Elə bunun nəticəsidir ki, əgər ötən ilə müqayisələr aparsaq bu il, Belarusiyanın sosial-iqtisadi göstəricilərində Azərbaycanla müqayisədə xeyli dərəcədə demək ki, müsbət tendensiyalar müşahidə olunur. Yəni, bu nümunəni çəkməkdə məqsədim ondan ibarətdir ki, biz əksər hallarda geri qalırıq. Şəraiti düzgün qiymətləndirə bilmirik, yaxud da demək ki, aşırı şəxsi maraqları, xüsusi zəmində olan münasibətləri ümum dövlət, ümum xalq maraqlarından üstün tuturuq. Mənə belə gəlir ki,
zamanında bu qərar qəbul olunsaydı daha düzgün olardı. Amma bilirsiniz, qərar veriləndə gərək bir tərəfli olmasın. İndi o tutaq ki, xarici ölkələrdə ticarət nümayəndəliklərinin yaradılması, yəqin ki, onlara iqtisadi fəaliyyət sahəsində əlavə səlahiyyətlər də veriləcəkdir. Əlavə tapşırıqlar da veriləcək. Amma mənə belə gəlir ki, bu çox azdır. Bu işi tamamlamaqdan ötürü gərəkdir ki, ölkə daxilində gərəkən addımlar atılsın. İndi siz bir anlığa təsəvvür edin ki, fərz edək ki, hökumət, İqtisadi İnkişaf Nazirliyi o səfirliklərin, o ticarət nümayəndələrinin qarşısında vəzifə qoyur ki, demək, bazar tapsınlar. Yaxud da Azərbaycana investisiya yatırımı edəcək investorlar tapsınlar. Tutaq ki, bu istiqamətdə göstərişlər verdi və bu ticarət nümayəndəlikləri də o istiqamətdə fəaliyyətə başladılar. İnvestorları, xarici investorları inandırmağa çalışdılar ki, Azərbaycan iqtisadiyyatına investisiya qoymaqda fayda var. Amma bu bir tərəfdən dünyalarca tanınmış beynəlxalq reyting təşkilatları açıqlama verirlər ki, Azərbaycanda bank sektoru batır, Azərbaycana investisiya etmək, depozit yatırmaq, kreditlər vermək çox risklidir. İndi siz bir anlığa təsəvvür edin, həmin o xarici investor, bu ticarət nümayəndəliklərinin Azərbaycana dəvət eləmək istədiyi xarici investor indi o məşhur reyting təşkilatlarının rəyini əsas tutacaq, yoxsa bu ticarət nümayəndələrinin mi rəyini əsas tutacaq? Görürsünüz mü, nə qədər təzad yaranır? Əlbəttə, inandırıcı olmayacaq. Çünki o beynəlxalq reyting təşkilatları hər bir ölkə üçün, tək Azərbaycanda deyil, hər bir ölkə üçün real şəraiti qiymətləndirir və elə həm də öz təmsil elədikləri ölkələrin investorlarını ayıq salırlar. Onlara düzgün istiqamət verirlər ki, harada fayda var, hara investisiya etmək əhəmiyyətlidir. Mənə belə gəlir ki, ölkə daxilində vacib olanı budur ki, ölkə daxilində o investisiya münasibətləri demək ki, normallaşmalıdır. Ölkə daxilindəki ticarət sistemi sağlamlaşdırılmalıdır. Ölkə daxilində istehsal sahəsində fəaliyyət göstərən yerli sahibkarlara o baskılar durdurulmalıdır, təzyiqlər dayandırılmalıdır. Bir sözlə, nə qədər ki, ölkə daxilində, Azərbaycanda investisiya mühiti yaxşılaşdırılmayıb, nə qədər ki, Azərbaycanda haqqı pozulan sahibkarlar, investorlar, o siyasi sifarişlərin icraçısına çevrilmiş hakimlərin sədrliyinə keçirilən iclaslarda, məhkəmə iclaslarında öz haqlarını bərpa edə bilmirlər. Mənə belə gəlir ki, o xarici demək, ticarət nümayəndələrinin qarşısında hansı vəzifəni qoyursansa qoy, faydası olmayacaq. Yəni, uzantılar buradan getməlidir. Xarici ölkə investorlarına. Demək ki, o mesaj buradan getməlidir. Ölkə daxili şərait yaxşılaşmalıdır. Ən vacib məsələlərdən biri isə, demək ki, ölkə daxilində istehsal olunan məhsuldur. Əlbəttə, onların qarşısında yəqin ki, qoyulan tapşırıqlardan biri bundan ibarət olacaq ki, hər halda biz bunu ehtimal edirik ki, Azərbaycanda istehsal olunan məhsulların xarici bazarlarda satışını da təşkil eləsinlər, yaxud da ona kömək olsunlar. Mənə belə gəlir ki, demək ki, bu çox qeyri-ciddidir. Çünki Azərbaycan hökuməti ən yaxşı imkanları əldən buraxıb. Azərbaycana milyardlarla neft pullarının axın elədiyi dövrlərdə bu işləri görmək daha rahat idi. O vəsaitləri qeyri-neft sektoruna demək ki, investisiya edib, ölkədə sahibkarları ruhlandırıb, onları demək ki, innovasiyalarla təlimatlandırıb, daha yaxşı nəticələr ortalığa qoymaq mümkün idi. Amma bu gün indi siz təsəvvür edin, Azərbaycanın qaz və neftindən başqa dünya bazarlarına çıxaracaq elə bir məhsulu yoxdur. Var, əlbəttə, ölkə daxilində istehsal olunan digər məhsullar var. Ancaq o məhsulların qablaşdırılması sahəsində, o məhsulların qida demək ki, təhlükəsizliyinə cavab verməsi baxımından o qədər problemləri var ki,
yerli investor, xarici tutaq ki, ölkə vətəndaşları, xarici ölkələrdə yüksək texnologiyaların istəyə sağlıq olan məhsulları bir kənara buraxıb, gəlib Azərbaycanda aşağı keyfiyyətli məhsullara maraq göstərməz. Mənə belə gəlir ki, burada da biz yenə o məsələyə gəlib çıxırıq ki, hər şey ölkə daxilindən başlayır. Ölkə daxilindən fokuslaşmaq lazımdır, burada şəraiti düzəltmək lazımdır, burada qeyri-neft sektorunda çalışan sahibkarların üzərindən vergi orqanlarının, gömrük orqanlarının, məmurların təzyiqlərini yığışdırmaq lazımdır. Onlara ucuz kredit vermək lazımdır ki, insanlar əllərini, qollarını çırmalayıb bu sahədə real nəticələr ortalığa qoysun. Zatən bu işi yalnız hökumət görə bilməz ki, sahibkara o imkanı yaratmaq lazımdır. Sahibkara vermək lazımdır o səlahiyyəti, o imkanı ki, sahibkarlar o işi özləri görəcəklər. Mənə belə gəlir ki, sahibkar qədər o ticarət nümayəndələrində təmsil olunan adamlar bu işin öhdəsindən gələ bilməzlər. Demək, sahibkara dəstək olmaq lazımdır. Əlbəttə, o ticarət nümayəndəlikləri müəyyən qədər bu işdə yardımçı funksiyasını yerinə yetirə bilərlər. Bu qədər. Elə də təşəkkür edir, suallarınızı cavab edin. Minnətdarım. Buyurun, buyurun.